Koronavirus statistikasında son 5 gün ərzində yoluxanların sayı azalmağa doğru gedir. Sağalanların statistikasının azalması isə narahatlıq doğurur. Ekspertler bildirir ki, yumuşalma tədbirləri insanları daha ehtiyatlı davranmağa vadar etməlidir. Gələcəkdə virusun yayılmaması üçün bu mütləqdir. Bugün bilirsiniz ki, sosial həyatın ayrı-ayrı sahələrində xeyli yumuşalmalar var. Artıq toyları icazə verilib, kütləvi tədbirləri icazə verilib. Əgər burada da karantin qaydaları gözlənilməsə, əlbəttə biz yeni bir dalga ilə üstə qala bilərik və hesab edirəm ki, hələlik nə qədər karantin bitmir, biz karantin davranışlarını gözləməliyik ciddi şəkildə. Təəssüflər olsun ki, insanlar sanki elə davranırlar ki, hər şey bitib. Bu şəkildə olmaz davranmaq. Son 5 gün ərzində vaksinasiya olunanların sayı ümumilikdə artım nümayiş etdirir. Elə bu səbəbdəndir ki, ölkəmizdə koronavirusla bağlı stabil olsa da bir çox ölkələrdə vəziyyət gərgin olaraq qalır. Misal üçün, Rusiyada koronavirusun yeni dalğası hökum sürür. Ümumdünya Səhiyyə Təşkilatı koronavirusun delta ştammı barədə də xəbərdarlıq edib. Yeni ştamla hətta küçədə xəstənin yanından keçərkən belə yoluxmaq mümkündür. Delta plus ştamı çox yoluxucu və letallıq göstəriciləridir. Yüksəkdir, məsələn, Rusiyada aparılan müşahidələr göstərir ki, bu ştamla yoluxanlar daha ağır keçirdirlər xəstəlikləri və artıq hiss olunur ki, digər mövcud ştamlardan daha agresivdir bu ştam. Ona görə də hər halda ölkəmizə gəldiyi təqdirdə, çünki Azərbaycan qloballaşan dünyanın bir hissəsidir, Rusiyadan bura daim axım var və bu virusun ştamın sabah ölkəmizə peyda olmasına heç bir təminat yoxdur. Baxımdan da biz hər an ehtiyatlı olmalıyıq. Dünyada yeni növ koronavirus ştamlarının yayılması virusun necə təhlükəli olduğunu bir daha göstərir. Ölkəmizin və dünyanın bu virustan xilas olmasının yolu vaksinasiyadan, karantin rejiminin qaydalarına əməl etməkdən, sanitar gigiyenik normalara, sosial məsafəyə nəzarət etməkdən keçir. Nəzərə alsaq ki, son günlər karantin rejimində yumşalmalar gedir, bu hər bir vətəndaşın üzərinə həm də böyük bir məsuliyyət qoyur.